Kişinin papağı yerə atılıb. Xanımlar kişiləri bağışlayırlar. Fasiləsiz olaraq kişilər bağışlanır. Bu gender bərabərliyi deyil, mentalitet tərəfdən razıyam. Axşam az xəbər verir ki, bu sözləri aparıcı Lalə Azərtaş təsir dairəsi proqramında deyib. Aparıcı verilişə gələn və həyat yoldaşının ona xəyanət etdiyini deyən Dadaş adlı kişidən danışıb. O, iştirakçının xanımını bağışlama istəyinə belə reaksiya verib. Özümə qəribə gəldi ki, necə bağışlaya bilərsən? Qadın xəyanət edirsə, bağışlamayacaqsan. Amma ona zərər də yetirməyəcəksən. Gedəcəksən, rəsmi formada adından, soyadından azad edəcəksən.